Sağlamlığın qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində tip xəbərlərini izləyirsiniz. Studiyada sizərlə mənəm Günel Əbədova. Baxaq görək bu günə hansı maraqlı və yeni tip xəbərlərimiz var. Elə bu dəqiqə aldığımız bir xəbəri diqqətinizə çatdırmaq istəyirəm. Qazaxıstanda maska rejimi bərpa olunur və Qazaxıstanda koronavirus və qızılcı ilə əlaqədar maska rejimi bərpa edilir. Tibb məssələlərində bu məcburidir, ictimai yerlərdə də tövsiyə olunur. Ölkə başçısının təərzamına əsasən respublikanın səhiyyə müəssisələrində maska rejimi tətbiq edilib. Bu təşkilatların rəhbərləri tibb məsələlərində personal və ziyarətçilərin tibb maskalarından istifadəsini, həmçinin antiseptik vasitələrin olmasını təmin etməlidirlər. İctimai yerlərə gəlincə qoruyucu vasitələrin istifadəsi tövsiyə edilir. İnsanların sıx toplaşdığı yerlərdə, eləcə də bütün nəqliyyat vasitələrində tibbi və parça maskalardan istifadə edilməsi tövsiyə olunur deyə sənəddə bildirilir. Azərbaycanda qadının qarnından 10 kq-lıq kista çıxarılıb və təsəvvür eləyin ki, ən böyük uşaq 4 kq-dursa, bu kista nə boydadır və fəsaddarı nədir? Baxaq görək bu qeyri-adi əməliyyatı kimlər icra olub və hansı xəstəxanada həyata keçirilib. Absheron rayon mərkəzi xəstəxanasına kəskin qarın ağrısı səbəbiylə müraciət edən 1972-ci il təvəllüdlü qadında müayinələr zamanı uşaqlıq mənşəli nəhəng kistik törəmə aşkar edilib və ona əməliyyat təyin olunub. Tibb müəssisəsinin cərrahiyyə şöbəsinin müdürü, uzman cərrah İlkin Həşimov və həkim cərrah Adil Nəsibov tərəfindən pasiyent üzərində əməliyyat uğurla icra olunub. Xəstənin qarın boşluğundan təxminən ölçüsü 45-50 sm, çəkisi 10 kq olan törəmə xaric edilib. Pasiyentə əməliyyatdan sonra stasionar qısa müddətində də zəruri tibbi xidmətlər göstərilib. Vəziyyəti qənaətbəxş olduqdan sonra ambulatoriya müalicə üçün evə buraxılıb. sünnət edildikdə bəzi oğlan uşaqları ömürlü şikəst olublar. Bu barədə hər səhər canlı yayımlanan Sağlam Səhər proqramında uşaq uroloqu Pərviz Haciyev danışıb, baxaq görək həkim bu fikirlərini nə ilə əsaslandırır və nə etmək lazımdır ki, öz dini inanclarımıza, dini adətlərimizə riayət edərkən övladlarımızı bədbəxt eləməyək. Müsəlman ailəsində oğlan uşaqlarının sünnət olunması vacib şərtdir. Bəs bu əməliyyatın sağlamlığa zərəri varmı? sualı Səhiyyə televiziyasında hər səhər canlı yayımlanan Sağlam Səhət proqramında uşaq uroloqu Pərviz Hacıyev cavablandırır. Amerika Pediatri cəmiyyəti var. Onlar deyiblər ki, 2012-də bir məqalə yayımladılar və dilər ki, sünnətin tibbi sünnətin faydaları zərərinin üstünlüyü. Yani belə bir ifadə yer aldı. faydalar nazar nazar faydaları, e, faydaları değelerinde de bunu nazar alırlar. Kistik üronfiksya ihtimalini azaltır. sünnet derisinin iltihabı, e, sünnet derisi problemleri, fimoz gibi bazen parafimoz gibi ciddi problemlerle e, yüzleşebilirdik. Nadir görülür ama olabilir. Bu problemler ihtimalını azaltır. Gelecekte cinsiyet özü kanserge ihtimalını azaltır. Hatta kadınlarda eee rehma ağız kanserği ihtimalini sünnetli e, partneri sünnetli olanlarda daha az görülür. Bu səbəblə ümumi götürəndə deyiblər ki, e, faydalıdır. Amma bu tendensiya yavaş-yavaş azalır. Bunun səbəbi düzgün icra edilməyən sünnətlərin e, çox olmasıdır. Bəli. Mən ilk Azərbaycanə gələndə bunu rahatlıqla deyirdim, sünnətin faydaları çoxdur, amma o qədər çox sünnət xətaları ilə və geri dönüşü olmayan zədələnmiş cinsiyyət üzvləri ilə qarşılaşıb ki, yəni bunu artıq belə rahatlıqla deyə bilmirəm. Oğlan uşaqlarımızın sağlamlığı üçün düzgün həkimlərə müraciət etməyiniz vacibdir, deyə həkim fikrini tamamlayıb Hamilə qadınlarda testis rast gəlinən, hətta dünyada 10 hamilə qadından birində görünən göbələk nəyə görə evdə müalicə olunmamalıdır və evdə müalicə olanda həmin insanlar hansı xəstəliklərlə, hansı fəsadatlarla özləşə bilər? Bu barədə cərrah, mamogenikoloq Ayten xanım Abdullayeva danışıb, baxaq görək onun arqumentləri nədən ibarətdir. Statistika əsasən təxminən 10 qadından birində hamiləlik zamanı göbələk xəstəliyi yaranır. Ginekoloq Aytən Abdullayeva bu məsələ ilə bağlı da açıqlama verib. Onlar bu infeksiyaya bəzən laqeyd yanaşırlar, belə ki göbələk infeksiyası hər bir insanda olan bir infeksiyadır, lakin müəyyən durumlarda kəskinləşə bilər və uşaqlıq yolunda kəskin durumların yaranmasına səbəb ola bilər və bəzən də xanımlar bunu ev şəraitində müalicə edirlər ki, bu da prosesin daha da ağırlaşmasına səbəb olur. Lakin xanımlar unutmasın ki, göbələk infeksiyası ağırlaşmalarla keçə bilər. Hətta son illərin aparılmış tədqiqatına əsasən yaşlarda müşahidə olunan yaddaş zəifliyi altsheimer xəstəliyinin belə göbələk infeksiyası səbəbi ola bilər. Virusların yayılması zamanı evdə müalicə hər zaman istənilən nəticəni verməyə bilər. Bu səbəbdən problem müşahidə etdiyiniz zaman mütəxəssisə yanaşmağınız məsləhətdir deyə həkim bildirib. Müasir dünyanın insanları iki hissəy ayrılıb məhz bu mövzuda. Bəziləri qızıl zinnət əşyalarını, gümüşü həddindən artıq çox sevir, çox istifadə edir. Bəziləri isə ümumiyyətlə sevmir və sadəliyə üstünlük verir. Növbəti xəbərimiz qızılı və gümüşü sevənlər içində onlar daha yaxınələşsinlər. Bu barədə həkim endokrinoloq Hidayət Məmmədzadə danışıb. Baxaq görək doktor bu fikirlərlə razıdırmı? Məhsər elmi qızıl ionlarının mikrobları və bakteriyaları məhv etdiyini sübut edib. Daha bir maraqlı fakt budur ki, qızıl ionları qadın orqanizmindən kişi orqanizmi ilə daha güclü təsir edir. Qızıl kişilərin cinsi gücünü və övlad dünyaya gətirmək qabiliyyətini azaldır. Buna görə də kişilərə yaxşı təsir göstərən gümüş taxmaq tövsiyə olunur. Gümüş ionları da mikrobları təmizləmək xüsiyyətinə malikdir, lakin gümüş ionları qadınların cinsi gücünü və övlad dünyaya gətirmək qabiliyyətinə mənfi təsir edir edir. Ona görə də qadınlara qızıl, kişilərə gümüş metal daşımaq tövsiyə olunur. Mövzu ilə bağlı həkim endokrinoloq doktor Hidayət Məmmədzadə öz mövqeyini bildirib. Doğrusu əslində qaçı verdiyinin sualı haqqında konkret bir araşdırma oxumadım, amma mən həkim kimi olaraq öz fikrimi demək istəyirəm ki, qızıl qadınlar üçün bir zinnət əşyasıdır ə dişlərin qızıl taxılması əslində qalsa ə, hər hansı daxili orqanların fəaliyyətinə xüsusi cəhətə aid konkret bir araşdırma yazısı bir yayını yoxdur. Amma biz tarixə müraciət etsək, dinimizdə qızılın taxılması dişlər üçün peyğəmbərimiz İslam peyğəmbəri qızıl və ipəyi kişilərə haram buyurdum söyləmişdir. Təbii ki, zamanla əsrlər boyu dində yazılan, əsrlər öncə olan müqəddəs kitabımızda olan şeylər il sonra, illər sonra öz təsdiqini tapdı. Bu baxımdan peyğəmbərlərin qızıl düşüncəçilər üçün dediyi, ə, məsələn, təliq bir mütləq şəkildə bir həqiqəti, bir ə, bir mütləq şəkildə bir mənası vardır və bu irəli zamanlarda təsirini tapacaqdır. Amma qızıl taxta insanlarda hər hansı bir deyə ciddi bir siz dediyiniz bir problemlərin olması irəli şəkildə bugünkü gündəmdə təsirini tapmış deyil. Dilimizə daysaq bəli tam doğrudur dediklərinizə katılıram qızıl qalınlar üçündür Qızıl insanlar üçün minillərdir ən qiymətli metal hesab olunur. Əsrlər keçsə də onun insan tələbindəki rolu azalmır. Qədim əfsanələrə görə yad planetdən Anunaki adlı varlıqlar Yer kürəsinə qızıl metal qırıntıları aparmaq üçün gəlib. Yer kürəsində isə burda qızıl mədənlərində işləmək üçün özlərinə ucuz işçi qüvvəsi kimi insanı yaradıblarmış. Qızıl sonsuz enerji mənbəyi sayılmaqla yanaşı, insanı paralel aləmlərdə yaşayan gözə görünməz varlıqların yarandığı təhlükələrdən də qoruyur. Əslində lap qadimlərdən saf qızıldan nişan üzüklərinin hazırlanması da sırf buna xidmət edib. Barmağında qızıl nişan üzüyü olan qadınlara cinlərin toxunmayacağı düşünülür. Yeməklərimizdə demək olar ki, səhər günorta, axşam istifadə etdiyimiz yumurta. Alanda nəyi və necə hazırlandığını bilirsənizmi? Yəqin ki, çoxlarınızın bundan heç xəbəri də yoxdur. Amma yumurtaların üzərində xüsusi rəqəmlər və hərfələr var ki, onlar bizə aldıqlarımızın broyler toyuğundan, sintetik və yaxud da kənd toyuğundan, fermada yetişdirilən toyuqdan ibarət olduğunu əvvəlcədən xəbər verir. Diqqətlə izləyin. Mağazalardan aldığımız yumurtaların bəzilərinin üzərində müxtəlif kodlar görürük. Bu 4 fərqli istehsal kodları əslində toyuğun cinsi və yumurtanın keyfiyyəti ilə izah edilir. Yəni aldığımız yumurtanın keyfiyyətli olub olmadığını bu rəqəmlərlə öyrənmək mümkündür. Bəs bunları necə ayırd etmək olar? Mövzu ilə bağlı danışan qida hərəkətinin rəhbəri Məhsət Hüseynova bildirib ki, yumurta üzərindəki bu kodlar rəqəm və hərflərdən ibarətdir. Bizim maraqlandıran hissə kodun ilk rəqəmidir. Bu rəqəmlər 0, 1, 2 və ya 3 şəklində dəyişir. Yumurtanın üzərindəki kod 0 rəqəmi ilə başlayırsa, bu yumurta organik toyuq yumurtasıdır. Toyuğun yetişdirilməsində istifadə olunan yem organikdir. Ona görə də marketlərdə bu yumurtalar baha satılır. Mütəxəssis bildirir ki, yumurtanın üzərindəki kod 1 rəqəmi ilə başlayırsa, fermalarda yetişən toyuqların yumurtası hesab edilir. Kod 2 rəqəmi ilə başlayırsa, bu hində böyüyən toyuğun yumurtasıdır. Əsasən bazarlarda bu kodlu yumurtalarla rastlaşmaq mümkündür. Bu yumurtalar o qədər də keyfiyyətli hesab edilmir. Əgər kod üçrəgəm ilə başlayırsa, bu broyler toyuğunun yumurtasıdır. Bu yumurtalar ən ucuz və keyfiyyətsiz yumurta növü hesab edilir. İgzamanın 2 təbii üsulu haqqında danışacağam sizə. Rozmarin və aloe vera. Bu 2 təbii üsulla tamamilə egzamadan qurtulmaq mümkündür. İnanmırsınızsa, sujetimizə baxın dərimizdə meydana gələn sağlamlıq problemləri həm səhhətimizə, həm də sosial həyatımıza təsir edir. Qısa müddətdə müalicə edilmədikdə ciddi nəticələrə səbəb olan ekzema kimi xəstəliklərə qarşı təbii üsullardan kömək almaq olar. Bu barədə sağlam olun az saytında oxuya bilərsiniz. Saytda deyilir ki, dəri problemlərinə qarşı tətbiq olunan təbii üsullardan biri də məs rozmarindən istifadədir. Ekzema ağrılarının aradan qaldırmaq və şikayətlərindən xilas olmaq üçün istifadə edə biləcəyiniz bu sadə lakin təsirli təbii üsul yalnız 2 maddədən ibarətdir. Ekzemadan xilas olmaq üçün rozmarin yağı və aloe vera lazım olacaq. Əvvəlcə 2 xörək qaşığı təbii aloe vera gelini 6 damcı rozmarin yağı ilə qarışdırmaq gərəkdi. Daha sonra qarışığı dəriyə yumşaq bir şəkildə massaj vasitəsilə yedirtmək də vacibdir. Bu üsulu hər istifadədə daha çox rahatlanma əldə etməklə bərabər ekzemadan da xilas olacaqsınız. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Əgər sağlam olmaq istəyirsinizsə, sağlam qidalanın və yuxu rejiminizə xüsusi ilə diqqət eləyin.